98-ci ilin 4 farası çıxır satışa. 3.2 dizel. Avtomobilimiz avtomat surətlər qutusudur. Dam qara sənəddə qeyd olunub. Mühərrik nömrəsi silinmə yazılıb. Təkrar qeyd edirəm. 98-ci ilin 3.2 CDI 4 farası. Avtomobilimizin damı qara, sənəddə qeyd olunub. Mühərrik nömrəsi NZ sil yazılıb, qeyd edim. Kosmetika normal vəziyyətdədir. Yalnız buferlərində kosmetik işləri var. Mühərrik surətlər qutusu tam qaydasında. Avtomobilimizin bakavin lonjeronu tam qaydasındadır. Dəri salondur, sürücü oturacağında belə bir zədəsi var. Klimat kondisioner, Android monitor quraşdırılıb, lük işlək vəziyyətdədir. Arxa oturacaqlar da qaydasındadır. Avtomobilimiz çox ideal bir qiymətə çıxır satışa. Təkrar qeyd edirəm, 98-ci il 3.2 CDI avtomobilimizin sənədləri tam qaydasında. 8500 manat avtomobil sahibidir, 400 manat zəhmət haqqımızdır. Avtomobil salondadır. Kimə maraqlıdırsa, inşallah buyurub yaxınlaşıb baxış keçirdə bilər.